Bu hekayə Adəm və Həvvadan başlayır. Onlar Tanrıya qulaq asmaqdansa, şeytana qulaq asdılar. Onlar itayətsizlik etdilər və beləliklə insanın Tanrı ilə mükəmməl münasibətləri kəsilmişdi. İlk dəfə günah edən və günahın nəticəsi olan ölümü dadan onlar olmuşdu. Onlar ayıplarını örtmək üçün özlərini ağac yarpaqları arasında gizlətməyə çalışırdı. Amma Tanrı bu örtüklə razı qalmadı. Əvəzində onları heyvan dərisindən olan geyimlə örtdü. Onların eyiblərini örtmək üçün Tanrı özü ilk dəfə olaraq heyvanı qurban gətirdi. Adəm və Həvvanın iki oğlu var idi, Qabil və Habil. Qabil yetişdirdiyi məhsullardan Tanrıya qurban gətirdi. Habil isə heyvan qan qurbanı gətirdi. Allah Habilin qurbanını qəbul etdi, amma Qabilin qurbanını qəbul etmədi. Niyə? Çünki günah ölüm tələb etdiyi üçün bizi Allahdan ayırır və bu həyatla ödənilməlidir. Paxıllıqdan Qabil Habili öldürdü və bəşəriyyətin böyük hissəsini qaranlıq yola sürüklədi. 100 illər sonra vəziyyət daha da pisləşdi və Tanrı dedi ki, yer üzündə heç kəs yaşamağa layiq deyil, Nuh və onun ailəsindən başqa. Tanrı Nuhu çağırdı ki, böyük bir gəmi düzəlsin və bununla da bu göndərişi təbliğ etsin. Günahlara görə hökm yaxınlaşırdı. Xilas olub Tanrının mərhəmətini qəbul etmək üçün yalnız bir yol vardı, gəmi. Onlar Nuha gülürdü və onu lağa qoyurdular. Göylərdən yağış yağdı, dərinliklərdən sular çağladı. İnsanlar isə buna hazır deyildilər. Daşqın bütün insanları və bütün heyvanları öldürdü. Dünya öz günahlarına görə məhv oldu. Yalnız Nuh, onun ailəsi və Allahın gəmiyə gətirdiyi heyvanlar xilas oldular. Sonra iman atası olan İbrahim gəldi. Allah ona dedi ki, oğlunu götürüb dağda onu qurban kimi təqdim etsin. İbrahim onun verdiyi əmirdən çox məyus olmuşdu. Amma buna baxmayaraq, o Tanrıya itayət etdi. O əməli ilə imanını sübut etdi və oğlunu Moriya dağına apardı. Lakin İbrahim oğlunu qurban kəsməyə hazırlaşanda Tanrı onu dayandırdı. Oğlunun əvəzinə bir heyvan qurbanı göndərdi. Həmin heyvan onun oğlunu satın aldı, onu əvəz etdi və geri qaytardı. Qana görə qan, həyata görə həyat. Bu hadisədən 400 il keçdi və Tanrı Musanı yolladı ki, İsrail xalqını Misirdən çıxartsın. Misirin padişahı Firon bununla razılaşmadı və beləliklə Tanrı onu 10 bələ ilə cəzalandırdı. Axırıncı bələ kimi Tanrı məhvedici mələyi göndərdi ki, hər ailədə ilk doğulan oğlan uşağını öldürsün. Həm də xalqa əmr etmişdi ki, quzu qurbanı gətirsinlər və qanını qapının üst dirəyi və hər iki yan taxtasının üzərinə sürsünlər. Qanı görəndə mələk bilirdi ki, içərdəki uşaqlar qurban vasitəsilə satın alınıblar. Lakin buna baxmayaraq, istər yahudilər və ya istər misirlilər, qul və ya azad, Tanrının əmrinə əməl etsəydilər, onların övladları xilas olardı. Əks təqdirdə, o gecə hər şey Musanın peyğəmbərlik etdiyi kimi baş verdi və bütün Misir torpağında qurban vasitəsilə Tanrının mərhəmətini qəbul etməyən hər bir ailədə böyük bir fəryad qopdu. Bir qədər sonra Musa xalqa Tövrat verdi. Burada xalqın günahlarını örtmək üçün Tanrı bir mərasim müəyyən etmişdi. Bu mərasimdə günahkar qurbanlıq heyvanı kahinin yanına gətirib, əllərini heyvanın başına qoyurdu. Bununla da öz günahlarının və rüsvayçılığının heyvanın üzərinə keçdiyini rəmzləşdirirdi. Sonra heyvan qurban kəsilirdi. Heyvanın qanı axırdı, insanın günahı örtülürdü. Davud padşah və peyğəmbərlər Musa tərəfindən verilən Tövrata əməl edirdilər. Amma onlar təəccüblənirdilər. Heyvanların qanı insanların günahını örtə bilərmi? Və yaxud onlar gələcəyə işarə edən əlamət və rəmzlərdir? Davud gələcək olan padşah Məsih haqda peyğəmbərlik edirdi. Davudun nəslindən olan
və səltənət sürəcək biri, eyni zamanda da rəhimli ürəyə malik, müti bir insan olan bu Məsih günahsız, kamil, qüsursuz və təqsirsiz olacaq. O əzab çəkib öləcək və layiqli qurban olacaq. O, dahi qurbana çevriləcək. İsa tövlədə doğuldu, çünki onun üçün yer tapılmadı. Bakirədən doğuldu, saf doğuldu. Şah Davudun nəslindən doğuldu, amma kasıb doğuldu. Kasıb kənd çobanları və şərqdən gələn varlı münəccimlər körpəyə səcdə etmək üçün və həmin körpənin həqiqətən də yazılarda vəd olunan, gəlməli olan Məsih olduğuna şəhadət etmək üçün gəldilər. İsa məhəbbət, həqiqət, sülh və təvazökarlıq barədə təbliğ edildi. O, sadə bir dülgər, amma parlaq bir filosof idi. O, Tanrıya olan məhəbbətdən çox, adətlərin qayğısına qalan dindar ikiyüzləri alçaldırdı. O, kasıb, sadə tövbə edən günahkarlar tərəfindən sevilirdi. O, kar, kör, şikəst və cinə tutulmuşlara şəfa verirdi. O, hətta ölüləri yenidən həyata qaytarırdı. O, evsiz insan, gəzib dolaşan müəllim, Tanrını sevənləri tam dolğun həyat yaşamağa çağıran bir novator idi. İsa hətta Tanrıya ata deyirdi və bəşəriyyətə göstərirdi ki, küll ixtiyar sahibi sizi ata kimi sevir. Tanrı insanlara öz övladları kimi münasibət göstərmək istəyirdi. Amma bir problem var idi. Onlar hələ də günahkar idilər. Tanrı isə müqəddəsdir. Adəmdən başlanğıc götürən insan günahı insanları Tanrıdan ayırdı. İsa isə onları geri gətirmək üçün nə etmək lazım olduğunu bilirdi. Vəftisi Yahya İsa haqqında peyğəmbərlik edərək demişdi: "Budur dünyanın günahlarını öz üzərinə götürən Tanrı quzusu." İsa Məsih idi. Seçilmiş idi. Dahi qurban olmaq üçün seçilmişdi. Heç vaxt günah işlətməyib. O saf, kamil və günahın əvəzini ödəmək üçün layiq idi. Günahsız təqsirkarların əvəzini, günahkarların əvəzinə gedən müqəddəs bir kəs idi. O bunu atası üçün etdi. İnsan günahının əvəzini ödəmək üçün, onları günahın köləliyindən qurtarmaq üçün və Adəmin itirdiyi kamil əlaqəni onlara qaytarmaq üçün etdi. İsa Tanrının atasının iradəsi ilə çarmıqda öldü. Peyğəmbərlərin yazdıqlarını icra edərək Tanrı İsa'nı göndərdi ki, İsa Tanrıya itaətli olaraq dünyanın, sənin və mənim günahlarımı öz üzərinə götürən Tanrı quzusuna çevriləcək. Amma o bununla kifayətlənmədi. Üçüncü gün Tanrı İsa'nı, Məsihi ona iman edənlərə vəd kimi ölülərdən diriltdi. Çünki onlar da əbədi həyat üçün bir daha diriləcəklər. Bundan sonra da İsa öz şagirdlərinə söz vermişdi ki, bir daha qayıdacaq. Ancaq bu dəfə hakim və padşah kimi. Məsih Tanrının insanlara verdiyi hədiyədir ki, onlar öz günahları içində ölməsinlər və Tanrıdan ayrılmasınlar. Ancaq İsa'nın qurbanını qəbul edərək, onunla kamil münasibət yenidən bərpa edilə bilsin. Lakin, istənilən hədiyəni qəbul etməyənədək, o sənin olmur.